Sabahımız hayırlı olsun. Seher yine söz söhbəti və bol eğlenceli saatlara hazır olun. Qonaqlarımızı başlayaq dəvət edəmi? Fəxri Ələsgərli. Baba Dərələ yazdı. Bəlkə səni sevməyə bahəddir. Murat Laçınlı. Ya çıxdım yola biz. Dəni ona bu dəniz. Bal Əli. Sənin yoxluğundur, mən yox olmuşam. Bunun sizi nədir, bilə bilmədim. Və Fəqan Səfərov gələcək. Şov gündəminin nəbzi hər şey daxildə atacaq. Hər şey daxil. Birazdan Xəzərdə. Çinar yarpağın nəğmədə de güləylə dinlə qızım dolar bir dolar əsdi çinar yarpağın nəğmədə de güləylə dinlə qızım dolar bir dolar gəldi ömrüm gəncik illəli ağ nəşə adamla ah əsədə idi gəlir əməli Sabahınız xeyir olsun, gününüz uğurlu olsun inşallah. Səhər səhər yenə də qarmona vermiş sordu gücü. Mən oynaya-oynaya düşərəm, mən sənin üçün o başqa verilişlərdəki aparıcıyam. Nərd, prəkanın üstündə ayağımı sadmı, bir saat cəmatı göstərim, sonra düşüm. Necəsiz? Geyimizə görə təşəkkürünüzü bildirin. Geyimizə görə Brent Karizmat Kanı dəyəri kollektivinə hamısına minnətdarımızı bildiririk. Təşəkkür edir Brent Karizmat ki, necə ki insanlar üçün bəzən... Tarakanlar nə hansı cismə aiddir? Heyvan demirlər, nə deyirlər? Həşəratlar üçün də geyimlər hazırlayırlar bizim tarakoşkamız üçün. Yox, yaxşısan. Sən bilsən nə olub, sənə bir söz deyim. O günləri, dünənləri buradan qapıdan çıxıram. Arzuxana deyirəm ki, Arzuxan nəsə bir, mən bir cahidəm sənin üçün. Nəsə dedim ona ki, nə oldu, konfet aldın mənim üçün? Konfet... Yadımdan çıxıb gedəm. Yadımdan get girən indi, icazə verirəm. Yaxşı da. Get, al, gəl indi. Buradan buradır. Alaram da, burada nə var ki? Niyə yadımdan çıxıb almamışsan? Yox, gecə gecə gəldim. Verişə gəlmək niyə yadımdan çıxıb? Gəlmə də bir dəfə bura. Gecə gecə gəldim, ona görə. Mənə nə var, mən də gecə gecə, saat 2-də yatıram. Yox, bilirəm, olar da, sən 2-də yatırsan. Dünən çox yorulacaqdır. Sabah 100% yerindədir. Sabah gəlməsə, mən Elzami müəllimdən xahiş edəcəyim ki, pavilyona sənə qoymasınlar. Problem yoxdur. Yaxşı. Biz harda qalmışdıq? Arzuxan nə? Arzuxan deyir ki, nə sonra dedim? Dedim ki, yadımdan çıxıb, mən benim cahid sadam benim yadımdan çıxıb. Yəni, sənin özü, sənin həmkarın, sənin özü seyir. Yox, canısı, nəsə bilib ki, nəsə bilib ki, deyib, olar. Ona olar? Yox, nəsə, ona da olar, dadaşa da olar, nəsə bilib ki, deyib. Bugün birincisi hamısı burada bəylərdir. Burada xanımlar yoxdur, hamısı bəylərdir. Bugün danışacaq ki, doğrudan da kişi müğənniləri ilə, ya da ki, bilirsiniz ki, Balayəli də buradadır, meyxana.
aləmində sevilən. Məncə Balali ən gənclərdən də yeni, düzdür neçə illərdir, amma efirlərə təzə-təzə çıxır. Yəni, 1-2 il var, yoxsa? Elədir. Mən çünki Meyxan Aləmin o qədər də... 1-2 ildir, bəli. 1-2 dəfər Meyxanı çağırdım bura, ha? Gələndən sonra getdi, canlı yayımını açdı, orada ağzından gələni danışdı. Güya mən kimisə yalvarıram. Mən işlədiyim müğənnə Eltondur. Mənim üçün bütün istər show business yox, incəsənət aləmində hamıdan mənim üçün artıqdır. Heç mən Eltona yalvarmıram ki, bura gəlsin. Kimlərsə bura gəlir, sonra bilmirəm daha fikirlərə ayazda olur, ayanda olur. Məni görəndə iki əlli öpüşüb görüşürlər, sonra şirə dönürlər. Bilmirəm niyə görə. Amma hələ ona görə də mən çalışıram biraz çağıranda, biraz elə adamlar çağırırım ki, onların fikirləri hamısı hər zaman üzərində olsun, fikirləri başqa yerdə olmasınlar. Ona görə də mən çalışıram, son vaxtlar bəzi adamlara cavab vermirəm. Çünki Allah məni o gündən qorusun ki, mən kiməsə cavab verim. Çünki hələ ki, mənim heç kimin yanında başım aşağı ya da ərəski işim yoxdur ki, kimsə mənə nəyisə deyər və mənim o deyirləri deyir, adamın ürəyində qalır. İndi efir sözdür, başqa söz demirəm. Ona görə çalışaq ki, kutabı da yiyəndə içində yaxşı ət olsun da, yəni. Qarınsa da olmasın. Çaşırlar bəzən. Adamlar yiyəndə də bilmirlər nə yiyirlər. Dəvə kutabı olsun da. Hə? Dəvə kutabı olsun. Baxma, sən mənə görə söhbətə də gedərsən. Sən özünə görə söhbətə gedə bilmirsən. Mən özümə görə, yox, özümə görə davam edəmirəm. Sən narahat olmaq. Gəlin, qonaqlarımızı hamısı burada dəvət edək. Efirimiz də canlı yayımlanır, 404-31-15. Sizlər də zəng vurarsınız və bu günləri belə bir mövzu qoyacaq. Niyə görə bəzən kişi müğənləri ilə kişi müğənlərə söz atırlar, sonra görəndə amma bir-birlərini öpüşüb, görüşüb, o el arasında bir söz o, can qardaş olurlar. Qardaşlar, salam, bizim cahid deyirik, girəndə bura. O pişahamaya salam verir. Gəlin, ilk öncə dəvət eləyək. Ayda bir-iki dəfə verişimizdə qonaq olur. Dəvət eləyək. Fəxri Ələsgərli sevilən ifaçılardan biridir. Buyursun, xoş gəlib, səfa gətirin. Unutmaq olar mı, borç alamazsan? Unutmaq olar mı, borç alamazsan? Xoş gəlmişsən, Fəxri. Əyləş, ürəyin harada istəyir? Burada məktəb partası diyor ki, harada oturarsın. Baba dərələ yəzli, bu yaxınlarda oturmuşam, bir dənə İsa ilə bir restoranda çörəyə girik. Bir də görəm, bir qardaş mənə yaxınlaşır ki, salam, mən babanın dostuyam. Mən də baba axı, bizdə iki dənə, biri Orxan babazadan atası, bir də baba indi, ay Allah, hansı, baba dərələ yəzli, ay, dedim, vay, salam, dindən gəlib, bizdə neçə vaxtı yoxdur, bəlkə Rusiyada toylar var, başlayıb, axı, məhərəm ilə sonra oradaydı. Xoş gəlib, baba dərələ yəzli, səfa gətirib, buyursun. Hə, bütün məştəqalları buradan salamlayıram və doğrudan da mən yerpərəstliyi eləməyim, mən Bakılıyam, amma şükür Allaha ki, mənə bölgələrimizdə də çox istəyirlər və harasa gedəndə qorxmuram ki, bir məclisdəmi, haradası narahat olaram da, məsəl üçün. Çünki niyə görə? Çünki hər zaman çalışmışam yerimi bilim və yerimdən səndən fərqli olaraq yerimi bilim. Sən hərdən bir də yerimi bilmirsək, sənə yerin oradadır. Gəlib deyə. Toto yox, Tolik. Toto. Toto, Soso, Pavelyaşvili. Səhrəm görəm o qəndən. Deməli, mən yerimi bilirəm, o heç. Yerimi bilirsən də ortada diyanmızı, ən balacası, yerin oradadır. Ona görə də yerində diyan. Yox, yox, sağ olsun. Gələn əlində Xurama xamız xayiş edəcəyim, sənə bir damcı yerdən bir şey edəcəyim, bir damcı boy var. Ya da sənə yekə qab, o vaxtı kişilər giyinir deyə, neydi onun adı? Kavboysk ayakkabı deyirlər, altı belə. Sən yaraşır, ha. Oynayarsan özün üçün toylarda. Mənə hörmət eləyənə belə də hörmət edir. Sevən belə də sevir. Hadi sağ ol, hörmət eləyən. İstəyən belə də istəyir. Yəni, mənə lazım da bir oyun biraz belə olsun, yaxşı olsun. Yerimdə deyanmışam, yerim yaxşıdır. Maşınba təkərə hava nə qədər vurursan? 2,5 yoxsa 2? Yox, mən 1,9 eləyirəm. Görürsən, onu biraz da azaldı onu. 1,5 yaxşıdır. Hava qışdır. Yaxşı, reklamın səsini al, don. Raz, şey, Atatürk orada seriallara baxma, səsini al. Bir gün çəkəcəyəm sənə də orada kamerayla. Buyursun, növbəti qonağımız o da Moskva şəhərində yaşayır. A, yox, Balayını deyirdim, Moskvaya geyib çıxdım. Bizim məştəqanın sevilən meyxana ustadları var ki, hansılar ki, Allah Ağa Mirzəyə, Ağa Kərimə can sağlığı versin hər ikisində. Çünki meyxana ocağının, o necə deyim, o qalayanlar düzdür, onlardan qabaq da olub sənətkarlarımız. Amma məştəqada çox sevilirlər və bugün ustadlarımıza baxıb bir çox gənclərimiz Allah tərəfindən düzdür istiadat verir. Amma meyxana aləminə üst tuturlar və orada çox hörmət sahibi olurlar. Mən də Balayını ilə hörmətdə olanlardan bilirəm. Çünki məştəqalıdır, həm də, necə deyərlər, öz danışığını da bilir, efirdən nə danışır bilir, efirdən sonra da. Buyursun, Balayını məştəqalı. Xoş gəlib, səfa gətirib. Ölərəm, yaşamayarım, maçlara sənsin, başıdır.
burada oturursan, bir dəfə də o tərəfdə otur da. Nə var, nə yox? Salam. Kənddən gəlsə. Hoş gördük. Sizdə probka yoxdur orada? Bizdə hələ ki yoxdur. Hələ ki yoxdur o tərəfdə. Bu yandan gəlinə baxın. Sizdə yayda olacaq da, çünki bu zonaya gedirlər o tərəfdə. Həm də bağlara gedirlər. Ona görə inşallah tıxaclarımız da azalsın, hər şey də yaxşı olsun inşallah. Növbəti qonağımız sizə bilirsiniz ki, Fəqan Moskvada yaşayır və ayda bir dəfə, iki dəfə gəlir bura, biz də vaxt tapırıq onu verişimizə dəvət edirik ki, gəlsin görək Moskvada şovbizdə nələr var, nələr yox. Çünki Rəqsanənin bu yaxınlarda bir açıqlaması var idi, Ruslan müsahibə alanda. Demişdi ki, vaxt var idi, Faiq Ağayev mənimlə eyni məclisə düşməyi istəmirdi və Faiq Ağayev ona mikrofon belə vermirdi toyda. Amma sonra dostlaşıblar. Görək, elə müğənni var ki, Fəqanı, məsəl üçün, Fəxriyə elə müğənni var ki, onun adını işlədə əsəbləşir. Müğənni özü yox, prodüsora. Amma nəyə görə bilmirəm. Soruşacaq, bugün bəylərdir, bugün açıq danışarlar görüm. Diviciyə nə eləyərlər? Eləmirsən, görək nə eləmirsən, baxarım. Fəqan Səfərov istəyirəm, dəvət eləyəm, sevilən ifaçıdır o da. Xoş gəlib, səfa gətirim. Gəlmirsən. Fəqan çağırır, Murad deyirdi, mənim adım Murad Laçındır. Mən güvünürəm, sənin adım Muraddır. Mən bilirəm, Fəqan buradadır, onu görəcək. Deyir, yox, mən Murad Laçınam. Mən bilirəm, sən Murad Laçındır. Xoş gəlmirsən, Fəqan. Nə var, nə yox? Sağ olasın. Yaxşısın, əlim düzəldi. Əlimə nə olmuşdu, o gün dünki əlim... Ocağın yıxılmışdım. Toyda vurub eləməyib də? Yox, əstəfələ. Baxma, yalçının müsahibə verəmək, deyəcək ki, toyda birinə vurdum belə, gücə düşdüm, qolum salım çıxdı. Bir bəl, diklafos var orada, bir dənə xurama qalma dirəm də. Hə, doğrudan nə üçün olub bu? Həyətdən çıxırdım, sürüşkən idi Moskvada. Hə, Moskvada qar yağırdı. Hə, sürüşkən idi, pləkənlər də böyükdür orada. Əlimdə də sülfə var. Allah köməyin olsun. Düşdüm belə çinimin tərəfə, bir az sındı. Amma işin olmayıb da, şükür. Səsin yerindədir ki, səsin. Bəs sığortalamısan da səsini. Yalansa sən sığorta boyda güllə deyilsin. Sığortalayıb səsini. Yox bir daha. Doğrudan sığortalamısan. Amma bilirsiniz də ki, inşallah 2020-ci ildən icbari sığortalar qüvvəyə minir və dünənləri Xəzər Xəbərdə ilə baxdım. İlk icbari sığorta ilə açıq ürək əməliyyatı olan vətəndaşımızı göstərdilər və mən düşünürəm ki, bu ölkə başçımızın ən verdiyi humanist və ən tez bir qərardır. Çünki bu illər öncə bizdə olmalıdır, amma tip sayəmizdə bilirsiniz ki, çox özəl klinikalar var və bir çox müəssisələrə özəlləşib və mənə gəlir ki, insanlar ildə 70-80 manat ödəmə ilə özlərini ildə sığortalayacaqlar və hər bir problemdə, yəni yalnız məsəl üçün, mən istəyirəm burnumu düzəltdirəyim, ya da gedim, nə bilim, arıqlayım, onlar yox. Sağlamlıqla bağlı bütün sığortalarımız xarici ölkələr kimi pulsuz olacaqlar. Bu da ən böyük bir şeydir məncə. Buyursun, növbəti qonağımız da Murad Laçınlı, bilirsiniz ki, sevilən ifaçıdır və Muğam müsabiqəsinin laureatlarından biridir. Səhv eləmirəmsə qalibi deyil, amma soruşacağım özündən neçənci yer tutdu və doğrudan da bugün səsi istedadı olan evlatlarımız bilsinlər ki, SMS-li müsabiqələr yox. SMS-li müsabiqələrə inanmıram. Çünki 200 manat verirlər, günün birincisi olurlar. Sonra deyirlər ki, xalqın səs verməsi ilə yalansa, xalq heç bir vəxt 200 manatlıq səsi olmayan adama səs verib, onu birinci eləmir. O, kimisə day-dayı, əmsi oğlu, birbisi oğlu SMS-dən verir, ya da o layihənin rəhbərlərinə pul verir ki, ala 500 manat, bu da bu həftə, 2 həftə məndə, behin də qabaqcına verir ki, 2 həftə birinci mənimki olsun, qohumum olsun. Ona görə də heç vaxt elə şeylərdə xalqın adından danışmayın. Çünki xalqın zövqü də var, xalqın duymaq qabiliyyəti də var və özləri də öz ifaçlarını seçirlər. Bizdən sənə gedir, biz dəvət edirsə təqdim edirik. Seçim, dinləmək, baxmaq sizə məxsusdur. Buyursun elə ifası ilə Murad Laçınlı. Xoş gəlib xanəndəmiz, səfa gətirib. Buyursun.
olmasın mı? Gözüm yaşla dolmasın mı? Gözüm yaşla dolmasın mı? Solan damar öldü çaylar. Gözüm yaşla dolmasın mı? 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 Gözüm yollarda kalanda yadıma sarı sarı saranda yadıma sarı saranda gül yanağı solmasın mı yar, solmasın mı yar, yar. Gözüm yaşla dolmasın mı? Gözüm yaşla dolmasın mı? Gözüm yaşla dolmasın mı? Çox sağ ol Murad, ifava görə. Murad bilmirəm xanəndədir, bilmirəm model deyə olur, bilmirəm idmançıdır. Gəzməyini gördünüz? Ay Allah, hə, üçü də birində cəmlənib. Sən əslində, açıqlaya bilərəm də burada. Sən modelli ilə də məşğul olmuşsun və müsabiqədə yer tutmuşsun. Neçənci yer? Birinci yer. Hansı model yarışmasıydı o? Best model. Best model. Göründü bizim... Arzu, Mansat, geçsələr, model, maşallah, bu 2 metr. Sən nəyə danışırsın? 1.35 boyun var. Nəyə soxdun özünü bura? Sakit, ay Allah. Xoş gəlmişsər birimiz. Sabahınız xeyir olsun. Yaşlı hamımızdan böyük burada baba deyilə, baba ilə başlamaq istəyirəm. Baba, niyə bir ara görünmürdün efirlər? Toylar başlayıb ona görə. Yox, mikrofonun var. Sağ ol, Tarif Bey. Mən ilk öncə sizi, həmcə dostlarımı salamlayıram. Xalqımızı salamlayıram. Sizləri salamlayıram. Və qarşıdan gələn dünya həmrəyi, günü münasibəti ilə, yeni günü münasibəti ilə, elimiz odamızı salamlıq tabiçiliyəm. Düz deyirsiniz, buralarda deyirdim buralarda, onun üçün bir... Əl mikrofonla danışın, mikrofonumuz nəsə orada deyə bilər, bana balaca bir çıxılıb. Buyurun, burada. Yavaş danışırsa ona görə əslində. Yox, ümumiyyətlə, mənim səsimin biraz tonu, oxuyanda başqa cür çıxır, amma mən danışanda biraz... Bəli. Buralarda deyildim, onun üçün də biraz gözləmədim. Məclislər var idi. Bəli, məclislər vardı. Rusiyadaydım, Kamçatqadaydım. Buradan salam bilirəm orada olan Azərbaycanlıları. Ayalı, Kamçatqada indi 100% qar dizəyəcəndir. Bilmiyorum, orada yaşayırım. Mən tərənəcim salam bilirəm. Yoldaşınız Siyavuş və dayıdır. Hamını salam bilirəm buradan. Düz oraya şok gelə bilmərəm, çünki uzaqdır deyirlər. Neçə saatdır yolda ora? Valla, haradasa bir 12 saatda gəlib çatır. Amerika kimi təylə 11 saat əlində. Elə Amerikanın böyüdür, Yaponiyanın böyüdür. Baba, sizdən bir söz soruşum. Burada hamımız, indi kişi xeylaqlarısı oturmuş. Niyə bugün show biznesdə kişilər bir-biri ilə bəzən də yola gedmir?
Yəni bugün açıq aydın kişi oturur, televiziyada kişilərə söz atır. Sonra isə söhbət gələndə üz-üzə durmağa, o valı fırladırlar başqa yerə, ya da ki, nə bilim, mənə xəbər. Bax, bura televiziyadır. Bura tək mən, bax, biz bir-birimizə sizinlə keçərik, arxada söhbət edirik və siz mənə deyərsiniz ki, bunu heç kim bilməsin. Bunu üçüncü şəxs bilsə, bu ya məndən çıxacaq, ya sizdən. Amma televiziyada deyilən hər bir sözü mütləqdir ki, bunu mən buradan əgər kiməsə nəsə göndərirəmsə, İsmail, bunu mütləqdir bilirəm mən neyin edirəm. Yəni, mən ağzıma nə gəldi danışsam, mən buradan bir günə atarlar mitrimi bayraq. Belə bir şey yox. Niyə bugünlər televiziyada verişlərin boynuna atırlar ki, montaj, canlı efirlərdə dahi deyə bilmirlər montajdır. Magazinlərdə deyilər, montaj elədilər, onu kəsdilər, bunu elədilər, bunu. Bu nətər olur ki, belə? Siz rastlaşmışsınız başa belə adamlarla ki, eşitmişsiniz sizin dalınızdan deyib ki, məsəl üçün də, lazım deyil, niyə inirsən filan kəsi toya, filan kəsi məsəl üçün, amma üzbəöz gibi qardaşına var, nə yox, necəsən? Tarix bəy, əslində, gözəl mövcuya toxunursunuz. Yetər ki, xanəndəni, musiqiçini xalq sevsin. Onu kimsə belə deyək də, musiqiçi dinləm, qurmaq deyirlər, nə deyirlər o. Bəli. Yetər ki, səni istəyən səni istəsin. Kimsə nəsə artıq söz desə də, o qəbul olunmur. Mənim fikrim belədir. Amma hələ ki, indiyə kimi də bizdə əlimizdən elə bir şey gəlməyib. Şükür Allah ki, hələ ki, yaxşı gedirik. Novosibirskdən bizə baxırlar indi, yazıblar mənə ki, Novosibirskdə saat neçədir ki, səhər-səhər durub televizyonun şəkilini çəkiblər, mən yalan demirəm. Göndərib ki, sənə baxırıq. Sənə yox, mənə. 10 il mən Novosibirskdə yaşadım, 10 il. Mən olmuşam orada, Altayski kraj, Bilakoroyevkada olmuşam. Tomski, Omski, Novokuzneski, mən yaşadığım Novosibirsk olub, buradan elə Novosibirskdə bizi izləyən hər bir kəsi salamlayıram. Novosibirskdə elimiz, obamız çoxdur. Mən bilən 265 min oblastda Azərbaycanlı var. Hər bir kəs Allah var eləsin. Tək orada yox, bütün Rusiya. Vəbşi, xaricdə yaşayan Azərbaycanı sevən insanların. Mən də buradan gündüz dostumuzu salamlayıram. Sağ olsun ki, durumu sağ ol, soyuqlu havada bizə baxırsan buradan. Allah var eləsin, bütün ailəmi salamlayıram. Balayrim, belə bir deyim var. Söz ağızdan çıxar, söz deyir, sərç quş döyür ki, çıxandan sonra onu tutasan da, o uçdu, getdi. Meyxana aləmində belə bir deyimlər var. Bir-biri ilə deyişmə olur. Elə deyişmələr olurmu ki, onlar məclisdən sonra söhbətlərə bahis olur. Bir-birinin düşman deməyə, bizim bir düşmanımız bir dənədir, ermənidir. Bir-birinə soyuq münasibətə gətirib çıxardır ki, bu günləri o tədbirdə mi, verilişdə mi, xətrinə deyib. Ondan sonra o harada olur, filan kəs gəlirsə məclisə, mən gəlmirəm. O da statusdan asılıqda, yəni. Çox olur, olur elə şeylər. Əvvəllər lap çox olardı. Çünki əvvəllər biraz meyxanada rəqabət var idi. Aha. Əvvəllər rəqabət var idi. Yəni, o meyxancılar ki, var idi əvvəllər o statda yaşlı meyxan deyənlər. Olan çoxsa biz indiki, məsəl üçün, biz Rəşadla, Orxanla, Vüqar Ruslan necə mehribanlıqsa, yəni uşaqlar bir-birinə mehribandır bu gün. Bax, sən üç dəfə adını çəkdin. Ruslan, Orxan, Rəşad Dağlı. Mirfərid var, Tərlan var, Ağa var, çoxdur dostlarımız. Yəni, uzaq 10 nəfər, amma meyxanlar deyən biri 100 nəfər var Bakıda. Deməli, siz də ayrılmışsınız, özünüzün, necə deyək, öz dostlarınız, yəni siz bir-birinizin qafiyələri, fikirləri tamamlayır deyə, siz çalışırsınız bir yerdə gedək. Əslində, biz çalışmırıq, biz bir yerdə gedməyə. Yəni, cəmaat, bu, bilirik ki, bizim millətimiz, millətin gözü tərəzidir də, yəni dəyər verir. Kimi bir yerdə görmək istəyirsə, kimləri bir yerdə. Bu meyxana da elədir ki, yəni əsasən toyda, səhnədə 4 nəfər, 5 nəfər olurdu. 8 nəfər, 10 nəfər düzləndə yan-yana, orada yaxşı meyxana gedilir. Bunu da cəmaat belə, bir vaxt görürsən ki, məsələn, Ağa, Tərlan, Maştaq meclislərində, biri görürsən, şəhərdə Rəşad, Orxan, Vüqar, mən, Ruslan, belə cəmaat belə seçmirir. Belə o deyişmələrdə də sərsöhbət indi hal-hazırda çox olmur. Amma əvvəllər çox olardı. Hər biz özümdə də olur verilişimdə bir söz dedi, sözümü kəsin balonu toynu, dedi ki, bəzi meyxana dostlarımız, meyxana deyən dostlarımız səhnə efirinə çıxırlar ya da zarın verilişinə. Sual verilir ki, bugün nömrə bir meyxanaçı kimdir? Hamı başlayır ki, məsəl üçün də Rəşadı deyirsə, deyir. Dedim, mən özümə görə bugün nömrə bilirəm. Çünki hərə özünə görə nömrə bir olmalıdır. Səncə bu düzdür mü ki, bugün kimlərəsə xoş gəlmək üçün kiməsə nömrə verirlər ki, nömrə birdir. Məncə nömrə bir ən çox xalqın gözündə olmalıdır. Hə, onun nömrə bir deyəndə ki, elə bir şeylər var ki, geri haqqı deyəsən də. Yəni, mən necə deyim ki, məsəl üçün, aparcılar, nə qədər ölkəmizdə aparcı var. Mən açığını deyirəm ki, çox sənətçilərimiz var ki, üstün dəstəyimizlə, bugün gündəmdədir. Yox, indi o başqa məsələ. Yox, əsas da odur da, seçilmək var da. Mən demirəm ki, bu haq görə-görədir.
Yox, balalı, meyxanada doğrudan mı nömrə 1 var? Var, nöş yoxdur ki, var. Məncə nömrə 1 yağı kərimdir, ikisi də, ya da xamirdir. Allah kərimin şəfasını versin. Allah, amin inşallah. Məncə onlardır, bu cavanlar özləri nömrə qoymaqla... Onlar özlərini qoymaqla, sadəcə olaraq, məsələn, bugün məndən soruşurlar ki, məsələn, kimdir ən öndə gedən meyxanacılardan? Mən deyirəm, məsələn. Kimdir? Mən gördüyüm uşaqlardan, məsələn, bugün demək olar ki, Orxan Deşbatanlı ən gündəmdə olan meyxanacıdır. Olur. Mən televiziya işçisiyəm. Mən bugün trendi, bax, bugünləri Orxan televiziyalardan qaçır. Mən bilirəm niyə görə, düz deyilir. Çünki bugün onu efirə gətirib ailə münaqişəsi soğucu. O da istəmir bu haqda danışsın. Ona görə mən uzağım dəfə, mən əgər bir adama nəyisi söz verirəmsə, sözümün üstündə dururam. Mən bəzi aparıcılar kimi afristi edeyim, bu qəni bura gəlsin ya da meyxanaçı arxadan bir sürpriz yox. Mən demişdim, Rəşadla bir yerdə gəlin və mənim üçün yalnız sizin meyxanabız və sizin dediyimiz qafiyələr maraqlıdır. Şəxsi həyat adı üstündədir, bu şəxsidir. Heç kim, heç kimin ailəsinin içində girməsi. Bugün bizə ağıl qoyan o qədər Instagramda adamlar var ki, evlərinin içindən girsə, evlərindən bir xəbərdirlər olar. Yəni, bizə ağıl qoyurlar. Ya da bu yaxınlarda Akşınla Ələkbərin arasında bir söz oldu. Biri girir Akşına və bir ən pis nədir? Girib baxıram ki, Akşına yazan ki, flankəs pisdir. Eyni ad girib Ələkbərə də yazıb ki, ona fikir vermir. Yəni, nə qədər iki üz ola bilər? İndi mən aparıcıyam, mən burada bir gün onun haqqında tənqid, təhqir, əstəğfurullah, heç kimi tənqid edib dəvət edə bilərəm, bu mənim işimdir. Amma adam orada gedir, buraya gedir, ona yazır ki, qardaş, sən belə olsun. Onlar sizin sözünüzlə qardaş olmurlar, Allahın dostu. Əgər onlar sizin sözünüzlə qardaş olurlar, onlar gedib özünü atsınlar. Siz çünki... İngiliz bayrağı var ki, bilmirsiniz hara, siz İngiliz bayrağıda döyürsünüz, siz bilmirəm, hara fırlanırsınız, sizin mayakınız da xarab olub. Yəni, bir insanın nə qədər şəxsiyyəti olmaz ki, bir profilindən girib iki adama da buna onu pisliyə, ona bunu pisliyə. Bax, Murad, xanəndələr, özə sən Muğam müsabiqəsindən çıxmışsın. Bugün heç kim mənlə inciməsin, ən çox yol kəsən adamlar Muğam ifaçıları olurlar, ən çox. Muğam ifaçıları, yəni sənətkarların bəzilərindən söhbət eləmirəm. Mən məsəl üçün Mənsum Əlim buradan salamlayıram. İndi mən böyük sənətkarlarımızı demirəm. Cavanlardan, istər qızda oğlanı. Ən çox qalmaqal elə Muğam aləmində, xanəndələrdədir. Amma efirdə özlərini elə göstərirlər ki, qızlarının əksəriyyəti istəyir ki, onların ətəyində namaz qılaq. Amma kamera arxası onları görsək, oy, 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 oy. Onları istəyir xanımları olsun, əməkdar artistləri ki, uzun paltar giyinib gəlməyini efirdə döyürək, efirdən sonra nə oyunlardan çıxır, sonundan danışaq. Bugün Muğamda səni dəstəkləyən adamlar varmı? Sənətkarlardan söhbət getmir, Arif Babayev, yəni böyük sənətkarlardan yox, Səkinə xanımdan yox, yox, cavanlardan, öz yaşından olanlardan. Üç növbədə bu gözəl verilişinizə dəvət elədiyiniz üçün sizə öz minnətdarımı, təşəkkürümü bildirirəm və qarşıdan gələn Dünya Azərbaycanlıların həmrəyi günü münasibətlə, yeni bayram münasibətlə xalqımızı təbrik edirəm və efir qarşısında eləşən tamaşaçılarımızı da salamlayıram, musiqiçi dostlarımızı da salamlayıram və sənətçi qardaşlarımızı da salamlayıram. Gözəl bir, həqiqətən bir mövzuya toxundunuz. İndiki bu dövrdə əlbəttə ki, belə deyək, dəstək olmaq lazımdır. Yəni, kimisə əyağını qazmaq lazım deyil. Əgər istedadlı insanlar görürüksə, sözsüz ki, yəni mən əlbəttə ki, burdan efir qarşısında eləşib bu dəqiqə, hal-hazırda Bakıda yoxdur. Hələ Sikər əmin var, mənə həmişə dəstəkdir, salamlayıram. Çox sağ olsun, həqiqətən minnətdarım ona. Bax, niyə görə sənə dedim? Mən dostum və dəfələrlə verişimdə olan Pərviz Qasımov. Gözəl bir xanəndədir, Beynəlxalq Muğam müsabiqəsinin birinci yerini tutub. Mən onu haçam Muğam ifaçılarına çağırmaq istəmişəm. Pərvizi burada görüb, öpüşüb, görüşüblər, amma telefonda mənə deyiblər ki, yox, bizi oyla çağırmada, nə bilim, nə belə ilə. Amma baxıram ki, görürlər onu öpüşüb, görüşürlər. Yəni, insan bu qədər mi fikrindən tez dəyişə bilər? Yəni, mən bir adamı görmək istəmirəm, siz onu görmək istəmirəm. O olan yerə getmirəm. Amma sizdə Muğamda bu var. Yol kəsmələr, toydan burmalar var mı? Özün bununla rastlaşmışsan? Valla, mən... Bu sənətdə, yəni, indi təzə gəlmişik, bir il olardı, yəni, deyim ki, yəni, çox neçə ildir. Düzdür, uşaq vaxtından oxuyanam, amma, yəni, mənim qarşıma heç kim, yəni, elə bir... Çıxardın inşallah, nə olub, bir ildə, hələ təzə gəlmişsən. Yəni, hələ hal-hazırda, yəni, qarşıma... Xanım olsa deyəcəyim təzəyi, sən təzə bəysən, hələ xətrimə deyimirlər, hələ...
qarşıma çıxmayıb. Yəni qarşıma da çıxsa, amma əsas odur ki... Muğam müsabiqəsində şəhərisi oldun? İkincisi. Aa, yaxşıdır ki, yəni 20 nəfərin içində. Orada mən həmişə deyirəm, 20 nəfərin 20-si də qalibdir. Çünki onlar 300-500 nəfərin içindən seçilirlər. Gəlin biz Fəxridən bir ifa alaq. Sonra elə Fəxriyə də, Fəqrinə də suallarım var. Çünki onlar tez-tez Rusiyada da olurlar. Görüm, onlar kimləri vurur, yəbə onları kimlər vurur. Buyursunlar.
Mahnıda sözlərə baxır. Sən bal ol, mən də arın. Sən tarakan ol, mən də sənin ziklafosun. Nə yaxşı. Tanışmaq. Yo, mən qarışıq, aksəsli qarışqalar, qarışqalar çox işgüzar olur, ha. Amma tarakanlar bilirsən ki, pasiv həyat sürdürürlük olur. Pasiv həyat sürmür. Şık, şık belə eləyir. Pasiv həyat sürmür, niyə? Tarakanlar zarafası işgüzar olmur. Tarakan çünki qarışqanı görürsən, yuva qazır özü üçün, yuva düzəldir. Ona görə sən mənə yaxşı heyvanlardır. Sən də döndün bəzi aparıcılara, mənə sataşmaq istəyirlər. Söz atırlar efirdə, sonra mən görəndə deyir ki, bax, ha, bunu sənə deməmişəm. Mən də baxıram ki, əslində bu mənə deyib. Deyirəm ki, düzdür bilsən, əslində bu mənə aid olmayan bir şeydir, amma mənə deməsənsə düzdür. Amma sən mən elədiyim uğurlardan, yəni aparıcı kimi yox, ha, belə. Ona görə sən deyindir mənə... Qorxunlar da özümə deyə bilmirəm. Sən mənə soxulcana bənzətsəydin, soxulcan da olsaydım, gəlib yenə də sənin tarakanları yiyir. Ona görə sən mənə heç şey bənzətsə Mənə bax, dələ bolasın, bax, durmuşsun. Məndən niyə qorxulur? Mən adam yiyənəm. Adam yiyən deyilsin. Ayvan, biz səninə söhbət, bilirsən məndən qorxursan, yox. Biz səninə danışırsan. Bəli? Cəmaatın gözünün odunu almışsan, qorxurlar da. Deyə bilmək. Yox, nəyinsə bilirsən deyə, yəni demirlər də sənə nəsə. Xeyri, o yalan sözdür. Bax, onu yalandır. Mən pürş oluyor, yox, yox. O yalandır. Mən, ay, mən hamının hər şeyini bilirəm. Yox, hamın hər şeyini bilə bilməzsən. Mən hər şeyini bilən olsun, sənə hər şeyini bilərdim. Səni burada iki dəqiqədən bir gözü qara eləyərdim. Yoldaşıma deyərdim, səni evə buraxmasın. Yox, heç nə yoxdur. Amma mən burada, heç nə yoxdur. Yox, heç nə yoxdur. İnşallah tapılar. İnşallah. Sən narahat olma. Sən bilsən, mən burada adını kimin çox çəkir, amma o işdən çıxardılar. Sizin üçün ütüb adını çəkim. Yazıq Rasim. İki dəfə adını çəkdim. Ona görə bax, adımı qoyma təsir çəkim. Ona görə gedir. Mən buradan Murad Laçının anasına çox sağ ol deyirəm. Əllərindən öpürəm. Paxlava pişirib bizə göndərib. Yəni mənə göndərib də düzdür. Onlara göndərməyib ki. Allah razı olsun onunla. Əllərimizdən öpürəm. Allah təala burada oturan hər bir kəsin valideynlərinə can sağlığı versin. Dünyadan köçənlərə Allah rəhmət eləsin. Tək ki valideynlərimiz sizə baxıb qurur hissi keçirsinlər. Valla buyur. Yer gəlmişkən bugün mənim anamın ad günüdür. Ay təbrik eləyək. Buradan təbrik eləyəm anamı. Bəli. Mama buradadır da Bakıda. Bəli, Bakıdadır. Hiç olmazsa gül almışsan ona, yox. Əlbəttə, əlbəttə. Nəcəb şəkib Instagrama qoymadım. Bax, mən sənə bir söz deyim. Valideynlər, yaşa da mən əslində indi anam baxır, deyəcəyim, buna bax. Özün. Anam məndən küsür, neyim ki, sən ki, mənə bloka qoyur WhatsApp-da. Allah, bax, şəkili görəndə görürüm, çıxardım. İki kəlmə ürək sözü yazır, danlayır, mənə təzdən bloka qoyur məni. Allah sən var eləsin, mama, qurban olaram. Bax, valideynlər bizə siz tanınmırsınız, amma onların gözündə siz sadəsiniz. Düz demirəm, baba? Onlar üçün neçə yaşında olur olsun, siz evladısınız. Onlarla bir dənə qucaqlaşın. Çünki, başa düşürəm, həyat yoldaşınız, insan subaysan. Şəkil çəkdirməyisə, bu indi pis adamlar deyir ki, lazım deyil. Düzdür, çünki elə bir mərdəmazar gəlir, soxulcan orada bir şey yazır ki, adamın qanı. Amma analar, atalar bu nəvazişi istəyirlər. Mən gəyib atamla şəkil çəkdirirəm, ha. İnanın ki, müğənni ilə şəkil çəkdirmişdim mən. Mənə 3000, 2000 like gəlir. Ən belə populyarlarla çəkəndə 5000, 6000. Atamla şəkilmə 20000-ə qədər like gəlir. 1500 dənə komment gəlib. Ki, Allah atıb. Yəni, insanlar ailəni çox sevirlər. Bəli. Mamanın adı nədir? Arzu xanım. Arzu xanım, mən də sizi təbrik edirəm. Balalarınızla xoşbəxt, firavan həyat yaşayasın. Allah taala sizə hər zaman bax, evlatlarınızı belə xoş görüb və onlarla qurur duymağı nəsib eləsin. Allah bütün əskər analarında canını sağ eləsin. Əskərdə olan balalarımız sağ salamat evimizə qayıtsınlar. Bugün bir xəbər eşitdim, bilmirəm, indi burada Instagramda gördüm. Ay Allah, mənim canım sənətkarım baxır mənə məncə. Deyəcəyim ki, 5 ildir ki, bilirsiniz ki, Girovda olan Dilqəm Əskərovdan Şahbaz Quliyev bu yaxınlarda ailələri ilə bir yerdə görüşəcəklər. Onları düzdür Ermənistana necə gedəcəklər, necə gedməyəcəklər, o bilinmir, amma yenə də sağ olsun devlət başçımız, əgər bu düzgün məlumatdırsa, bu düzgün məlumatdır. Niyə? Çünki bunu Babək Neftəliyev Respublikamızın əməkdar artisti səhifəsində paylaşıb. Çox sevindim, həm də tüklərim biz-biz oldum. Allah taala, Allah taala qismət eləsin ki, Dilqəm və Şahbaz sağ-salamat ölkəmizə gəlsinlər, evlatları onlara sarılsınlar və vətən elə bir şeydir ki, bir üstə niyə görə tutulublar? Yəni, ürəyi istəyib gedib öz qohumlarını, qəbrini ziyarət etsin, evini görsün. Ona görə Allah taala bizə nəsib eləsin və 2020-ci ildə o 20% işğal altında olan torpaqlarımızı geri alaq. Fəxri, bax, canım bir bala, toylarda gedirsən, indi mövzumuz budur. Var mı, bax,
Bir ara Manaf Ağayev'le biraz Zaur'un verişinde anlaşılmamazlık oldu ama sen kişiliği verirdin, o da böyleğini verirdi. Bu normaldir. Bəzən bizdə var kişiler başlayıp böyleyle dava edemiyor. Bu yaxşı şeydir. Sen hissedirsən mi ki bu camiyada kimsə səni istəmir, həzm eləmir, səni olduğu toylarda görmək istəmir? İlk öncə istəyirəm ki, karşıdan gələn 2020-ci il uğurlu gəlsin. İnşallah uğur deyəndə uğurda sevgi olur, xoşbəxtlik olur, sağlamlıq olur. Və elə təsadüf də olsa gələndə mən görüşdüm, bizi izləyən həkimlərimiz var. Allah can sağlığı versin, hamısına onlar var olsun deyirəm. Və ad günü də bayağı söz düşmüşdü. Elə mən də, mənim yaxın dostum İlinat Məhərəmov var, Minsk şəhərində yaşayır. Onun ad gününü, onu təbrik edirəm. Allah can sağlığı versin, maması Leyli xanımın gözləri aydın olsun. Qaldı mən istəməmələrini. Mən hər zaman efirdə nəyi düşünürəm, Tarix bəy? Hər zaman düşünürəm ki, efir qarşısında bizim ziyalımız da əyləşir, cavanımız da əyləşir, yaşlımız da, ailəsindən əyləşən var, övladlarınla, qız gəlininlə, nə bilim, anasından, atasından əyləşən var deyə. Hər zaman efirdə çalışıram ki, mənə nə deyilsəm, mən sakit deyanım. Bəlkə indi qarşımdakı, məsəlçün, Fəqan qardaşımsınız, mənə nəsə desə, mən məcbur olub susuram ki, bu efirdir. Yəni, efirdən bunu qabarda bilmirəm, alınmır. Amma bundan istifadə edənlər var ki, bunu 48 kimi uzadıb çürüdürlər. Olur, həmin, ötən efir fikir verir, məsələn, ondan bir efirdə, bir neçə efirdə dəniz hamı həmin qalma-qalma salmışdı. Dəniz də mövzuydu, dəniz yenə də onu dedi. Yenə də onu dedi, bu biraz yaxşı alınmır. Eyni şeyi deyirsiniz də. Eyni şeyi almışsınız üçün, bugün mən üçün xoşdur, sevinirəm. Çünki Fəqan da Qardabanidəndir, Gürcistandır, mən də. Biz eyni yerdən eyni. Bu günləri, məsəl üçün, Murad da qonşuyuq, eyni Biləcərdə yaşayırıq, mən də. Yəni canım Qurban Balaliyə var olsun. Baba ilə illərdir mən dostam. Doğrudan, nə yaxşı dostları. Dört dost, dört yoldaş, dört sizdarsınız. Amma xəbərim yoxdur. Adicə, siz bir yandan bugün çox bəxtəvərsiniz burada oturanlar, deyim niyə? Çünki Respublikamızın xalq artisti, gözəl sənətkarımız mənim verişimdə qonaq oldu, şərəf oldu mənim üçün, gəldi və öz həyatını danışdı. Mən düşünürəm ki, çox az sənətkarlar var ki, onlar efirlərə az-az çıxsalar da, onlar xalqın qəlbində elə bir yer tutublar ki, onlar hər zaman sevilir. Nisa xanım Qasımova bizə baxır. Allah can sağ olun. Deyir ki, mövzunuz çox yaxşıdır. Sizi salamlayır, hər birinizi. Deyir ki, baxıram efirə. Və mənim üçün çox xoşdur ki, Nisa xanım Qasımova səhər-səhər bizə baxır və gənclər olaraq sizə dəstəkdir. Bax, bu sizə böyük bir dəstəkdir ki, sənətkarımız sizə baxır. Bugün ola bilər ki, başqa kanala baxardı, amma yazıb ki, burada o qədər də popülər müğənniləri yoxdur bugünlər. Deməli, bir də dediniz ki, mənə həzm eləməyənlər. Valla, bax, Dilbər xanım Allah can sağlığı versin. Dilbər həzm edir hamısını. Yox, Dilbər xanım var olsun. Məsələn, mən ancaq anonsda bilirəm ki, qonaqlar kim olur. Valla, inanın ki, kim olsa mənə fərq etmir ki, mən ifamı edirəm, danışıram. Şəxil, bir söz deyim, incəməkdən. Televiziyanın belə bir qanunu var. Müğənninin sifarişini heç vaxt veriliş təyin olunur. Olur, olur bəzən. Redaktor, prodüsör, bir də layihə rəhbəri, aparıcı otururuq, fikirləşirik ki, Fəxri ilə baba yaxşı tutar, məsəl üçün. Baba ilə Gülyas xanım, Gülyana xanım tutar, çünki aralarında oxuyub, dostluq var. Bunu yalnız kimlərə icazə verir? Xalq artistlərinin hamısına olmur bu. Əməkdarların eşitməyilə 80%-nə olur. Amma sənətdə sözün demiş, sənətdə pik nöqtədə olmuş insanlara icazə verir ki, biz zəng vuranda deyirik ki, məsəl üçün, Nisa xanım, məsəl üçün, Nasbəli xanım, Mənsub müəllim, məsəl üçün də, Flankes müəllim. Onlar verilişdə kimi görmək istəyirsə yanımızda ki, söhbətimiz tutsun. Ato belə yox, müğənni zəng vursa ki, mədəklandır. Mən az öncə səhnə arxasında da baba ilə söz danışan, dedim ki, baba, Tarix bəy həmişə yıxılanın arxasında durub. Yəni, bu belə olub da. Çünki mən də yıxılandım, mənim arxamda duran. Yıxılanın arxasında durub. Bax, bu mövzu, az öncə bir mövzu söyləsin. O mövzuda siz mənə dəstək olunuz. Allah sizi var əsləsin. O gün dəniz mövzusu, hər zaman mənə dəstək olmuşsunuz. Olmalıyam da, siz bura qonaqsınız. Bir Allah bilir ki, mən sizlə efirdən kənarda bir dəfə salam eləkim. O da o günləri xanımın ad günü idi. Orada belə salamlaşdım, keçdim. Amma siz ən azından hər zaman ixlana dəstək olursunuz. Amma ən azından bir dəfə gələndə bura 20 manat verib bir dənə tort almırsan ki, uşaqlarımız işsin orada. Yəni, mənə lazım deyir, mən onu 100 dənə alıram. Amma qalbı ki, həzm eləyirəm ki. Yəni, mən məsəl üçün buna dedim. Tarix bəy, həzm eləyirəm. Yox, bir dəfə götürdüm, dediniz ki, qozlu xoşlamıram, mən də qalb Amma birisi nəysə, birisi həzm eləməyən kimdirsə, siz mənə deyin, bir Allah bilir ki, mən heç kimə pis olmamışam. Mən deməyəcəyim. Buyurun, baba, nəsə demək istəyirsiniz? Tarix bəy, mən həqiqətən bir axt edeyim. Mən bir o qədər başqa şeylərdən danışmağa, ümumiyyətlə, xarakterimdə yoxdur. Amma çox hörmətli Nisa Qasımovanın adı gələndə xalq artisti, gözəl əzizimiz. Mən bu sözü, bu salamları buradan Nisa xanıma çatdırmalıyam. Bizi izləyir. Mən onu çox istəyirəm. Biz uzun illərdir. Görmürük, tanışıyor. Allah onun gözəl anasına rəhmət eləsin. Allah rəhmət eləsin. Onun anası
tez-tez xanım deyərdi ki, gəl, araba səhəm muğamları işləmək istəyir. Doğrudan, gözlə gözlə xatirələrimiz var. Mən Murad da burada yoxdur, Tarzan da burada yoxdur. O vaxt biz, Nisa xanımın 3 dənə yaxın dostu var idi. Mən, Murad, Tarzan, onlar indi artıq burada yaşamırlar, amma mən buradayam, onların dadından Nisa xanımı salamlayıram, öpürəm bağrımı basam. İmkan tapsam da gələn həftə gələcəm ziyarətinizə. Ey deyirəm, özlərinə sənətkar deyən, nömrə birlər deyənlər, siz Nisa xanım kimi xalqınız ürəyində sevgi qazansaydınız. Bugün Nisa xanım öz əziyyəti ilə, öz adını qorumaqla gedib heç kimdən pul istəmir. Girir bir şadlıq evi var oraya, oranda 5 dənə, 6 dənə zalı var. Hər birində canlı ya, fonoqram da yox. 3 mahnı orada oxuyur, 3 mahnı yuxarıda, 3 mahnı aşağıda. Fırlanır, halalca pulunu götürür, gedir evinə. Nə çıxıb? Heç vaxt efirdən ağlamır ki, mənim pula ehtiyacım var, nəyəsə ehtiyacım var buna, buna. Nə də belə, ona görə də mən deyirəm, doğrudan da sənətkar olmaq çox ağır bir sözdür. Nə bilim, Allah can sağlığı versin. Fəqan, Moskvada yaşayırsan, bir çox müğənnilər sənə şirinlik edirlər ki, çünki baxma da sən rəqsanədir, yaşayanlardan söhbət gedir. Nuri sərinləndirici də orada yaşayır. Düzdə o çox toy aparmağını görmürəm orada. Bakıda başdan ayaq, orada yarım saatlik gedir. Sonra kim var Azərbaycanlarından bütün toy aparan? Xəyyəm Nisanoviç gedir, tez-tez gəlir Yahudi dostlarımızın toyuna. Sonra kimlər var? Ümumiyyətlə, Moskvada gözəl oxuyan, arı oxuyanlar, yəni popüler olmayan oxuyanlar var. Yox, olsunlar, amma onlar da toy aparırlar. Nə olsun, altların demək olar. Kimlərdir onlar, deyin mənə. Məlahət xanım var, məsəl üçün, yaxud toylarını oxuyur, tanıyıram. Sonra kim var ki, indi niyə danışmışsın? Vilayət var, Beyləqanlı balası, çox gözəl oxuyan. Bak, görürsünüz, mən tanımıram. Eyni zamanda Axtafa'dan Məhəmməd var. Məhəmməd, görürsünüz, nə yaxşı ifaçılar var. Yəni, ümumiyyətlə, yaxşı oxuyanları demək lazım. Məsəl üçün, o üç cavan oğlan elə gözəl oxuyur. Mən bir musiqiçi kimi deyirəm ki, həqiqətən Allah sizlərə dəyməsin. Ağı qaradan seçən musiqiçilər Dəvət edin, mənim uşaqlarımı Rusiyaya. Onlar dəvət edirsiniz, mən havaya gəlib toya aparacaq. Tarix bəyəm, mən ayda bir dəfə olur. İnşallah mən dəvət edin. Amma orada istəyirəm, vurğuluyum. Bizim gözəl nəfəs aləti ifasımız var ilkin. Yəni sənətçilər də təsdiqləyər. İlkin gözəl musiqisi var, oturub Moskvada işini görür. Həcər xanım var, gözəl. Həcəri salamlayırıq, Həcər Əliyeva, hə dostum, yadımdan üstü. Sonra bizim Udar Nikşalamız var, gedib orada yaşayırsın. Sayəddin. Sayəddin. Və bir çoxları var. Qarmon ifaçısı var, oğlandı. Adlarını bilmirəm, üzr istəyirəm hamısının. Mən nəyə fəqan soruşam? Bax, bugün Bakıdan gələn müğənniləri toyya sən çağırır Moskvada. Deyir ki, hə, mən flankəsi istəyirəm, flankəsi, flankəsi. Olub mu elə ki, demirsən ki, bu sizin məclisə yaraşmır. Ya da eşitmirsən ki, kimsə səni vurub orada, elə orada yaşayan ya da Bakıdan gəlib kimsə oxumağa. Deyib ki, fəqan lazım, deyir ona. Eşitmişəm ona belə bir şeylər. Amma ən çox elə şeylər Bakıda görmüşəm mən, açığı. Bakıda görmüşsən. Sən Bakıda iş toylara düşürsən. Olur, arada gəldim, bəli. Amma ən çox Rusiyada olursan. Ən çox Moskvada oluram. Bakıda görmüşəm o şeyləri, telekanaldan. Sonra bizim dostumuz var, Sultan. Ruslandı, adı Sultan deyirlər, orada yaşayır. Yaşayan məclislər aparır orada. Orada çox elə bir şey görməmişəm, açığı. Çünki orada onu demək istəyən adam olanda, onu cəhd eləyəndə bilə, belə deyək ki, onların üzünə qalxırlar ki, bəs biz fəqan demişik, fəqan istəyirik. Çünki orada istəyənlər qəti istəyirlər. Yəni, sən başdan ayağı idarə edirsən də toy, hə? Bəli. Sən başdan ayağı idarə edirsən, yarım saatlik müğənnilər gəlir oraya. Yarım saatlik də olur, başdan ayağı da olur məndə. Yəni, belə deyək də, hərəsinin özü bir qiyməti var, belə deyək. Hərəsinin öz qiyməti var. Qiymətləri açıqlaya bilərsən. Bu, mənim aralı rəqsən neçə gedir toya Moskvada? Valla bilmirəm, xəbər. Valla deməkdə. Valla, bax, valla söz deməkdə. Bilmirəm, xəbər. Çünki 100% bilirsən, bilirsən, insan Moskvada yaşayırsan. Yox, yox, yox. Məsələ ondan gedir ki, söhbət ona gedir ki, nə də maraqlanmıram, kim neçə gedir, kim neçə getmir. Yəni, öz... Valla, maraqlı deyil. Yaxşı, onda hər birimizə hər kəs maraqlıdır. Sırf öz işimdə yəni. Gəlin, biz Balalidən bir dənə gözəl bir şehir alaq. Ondan sonra mən sponsorlarımız haqqında danışmalıyam. Çünki neçə gündə onlar haqqında özüm şifayı danışmam. Bəlalini müşahid kim eləyəcək? Nurlan müəllim. Maestro Nurlan. Manestro. Yo, maestro. Tarix bunu təzə yazmışam. Qoy deyim sənə çox lazım. Ey həbibim, munisim, nazlım, nicarım. Hardasan? Ey həbibim, munisim, nazlım, nicarım, hardasan? Gəl mənim ömrüm, həyatım, ruzicarım, hardasan?
Sən gedəndən ki solub güllər xəzandır hər tərəf. Sən gedəndən ki solub güllər xəzandır hər tərəf. Gəl ki onlar cana gəlsin lövbaharın hardasan. Hər dəqiqəm, hər dəqiqəm, hər saatım, hər günüm qəmdir məni. Gəl daha bitsin bu dərdim, intizarım hardasan. Gəl, gəl məni sənsizliyim mənsizliyə sövq eləyir. Gəl məni sənsizliyim mənsizliyə sövq eləyir. Qoymasınsın mənliyim, əzmim, vüqarım hardasan. Gəl daha, gəl daha, gəlmiş əcəl almışdı başım üstünü. Gəl daha, gəlmiş əcəl almışdı başım üstünü. Sənsiz heç can verməyə yox ixtiyarım hardasan. Gəl canım rahat çıxıb, ruhum rahat çıxsın göyə. Yerdə yalnız səndə vardır etibarım hardasan. Ey həbibim, munisim, nazlım nigarım hardasan. Gəl mənim ömrüm, həyatım, ruzigarım hardasan. Çox mənalı sözlərdir və doğrudan da bu günləri şeiriyyata, qəzələ və sözə dəyər verən gənclərimiz çoxdur. Balayəli də bax ona görə sevilir. Məncə Balayəlinin elə səsləndirdiyi şeirlər hər zaman Zaurun da verilişində çox böyük rəqabətlə qarşılanır, sevilir və burada da ki, onu sevənlər çoxdur, baxır. Hər birinizi sevənlər baxırlar və biz də çalışırıq ki, Xəzər olaraq sizin sevdiyiniz simaları tez-tez dəvət edir, amma hər dəfə eyni müğənnilər olmasın da, gəlir biraz değişiklər də olsun. Gəlin, mənim değişməyən sponsorlarım haqqında sizinlə danışmaq istəyirəm. Verilişimizin baş sponsoru 20 ildən artırdır ki, 2020-ci ildə 2021-ci ilə keçəcək ki, Azərbaycan xalqına xidmət göstərir və Azərbaycanda ən böyük regionumuzun ən böyük xəz və dəri qayrıyasıdır. Bilirsiniz ki, Yunanistan istehsalı ağ rəngli İngiliz yaxa Norka yarası modeli, Ətəyi saçaqlı Norka stoika modeli, İngiliz yaxa Chanel Yoloşka, şahmat bəzəkli İngiliz yaxa Norka jiletlər və bir çox modellər hal-hazırda Feminada sizin yolunuzu gözləyir. Bəylərimiz üçün də birinci mərtəbəmizdə istədiyimiz ölçüdə, növdə, rəngdə xəz və dəri geyimləri var ki, siz ailənizlə bir yerdə gedib həm xanımlarımız üçün, anamız üçün, bacımız üçün, uşaqlarımız üçün də oradan xəz ala bilərsiniz. Özünüz üçün də oradan istədiyimiz bayram hədiyəsini seçə bilərsiniz. Bundan əlavə bilərsiniz ki, yerindəcə yadından çıxdı. Endirim var, yəni demirəm neçə faiz endirim. Gedin və endirimlərlə yararlanın. Femina yaraşır hər bir xanıma. Verişimizin xüsusi sponsoru isə dəyişməz olaraq Kratos ailəvi restorandır. Dekabrın 31-i möhtəşəm şov proqram sizlər üçün. Saat 12-də Şəbnəm Tozlu səhnədə olacaq və 2020-ci il isə bir yerdə qarşılayacaq. Əhməd Mustafayev, Zemfir İbrahimova, Şəbnəm Qəhrəmanova, Elnar Xəlilov, Nurlan Təhəmməzli, Sevda Sənəliyeva, Aynur Dadaşova, Ramil Nabran, Kratos qrupu Teymur Qədirov və DJ də sizlərlə bir yerdə olacaq. Amma bayrama qədər siz istənilən gün gedə bilərsiniz. Möhtəşəm şov proqramlar var ki, orada çıxışlar var. Siz də ümumimiz alımızda ad gün, banket, istədiyiniz tədbiri keçirdə bilərsiniz. Çünki Kratos ailəvi restoran olaraq hər gün sizin xidmətinizdədir. Personalın xidmətinə söz ola bilməz. Yeməklər isə peşəkar aşpazlar tərəfindən hazırlanır. 055-206-0805 055-555-80-80 nömrəsində zəng vurun. Üzr istəyirəm. 050-555-80-80 VIP Ekom. Dünən Elnura xanım Mustafayeva bizim qonağımız idi. Sonsuzluq üzrə uzmandır və bilirsiniz ki, 8 ildən artırdı ki, Azərbaycanda fəaliyyət göstərir və 2 ildir sonsuzluq mərkəzi VIP Ekonun rəhbəridir. Bir çox ailələr bu problemlə üzləşərkən mütləqdəki peşəkar həkimlərə müraciət edin. Elnura xanım Türkiyənin bir nömrəli sonsuzluq uzmanı olan Teksen hocanın tələbəsidir və onun dərslərini alıb və çox uğurlu həkimdir. 055-617-2040 nömrəsində zəng vuraraq Baku Medical Plaza'nın 6-cı mərtəbəsində Elnura xanımın qəbuluna yazıla bilərsiniz və xoşbəxt gələcək üçün sonsuzluğa son qoyarsınız Allahın köməkliyi ilə. Karajadan danışmaq istəyirəm. Karajadan sujetimiz var. Qoy elə sujetimizdə orada da mən danışacağım. Buyursun. Əziz xanımlar, qarşıdan yeni il gəlir. Bax, bu bayram süfrəsini bəzəmək üçün Karajadan hər aldığımız 150 manatlıq məhsula sizə bax, yeni il süfrəsi hədiyə olunacaq. Hər 150 manatlıq.
alış-veriş edən şəxs bir ədəd loteriya kuponunun sahibi olacaq. 2020-ci ili bol-bol hədiyələrlə qarşılayacaqsınız. Qaraca, paylaşacağımız elə çox şey var. Növbəti sponsorumuz isə Patron Tumlarıdır. Patron Tumları 4D texnologiyası ilə hazırlanır qabuğu duzlanmadan. Ləpənin birbaşa özünü duzlanması ilə ərsəyə gələn dəniz duzladır. Patron Tumları yenə də yeni qablamada sizlərə istifadəsinə verilib. Qablamamız sizin o qədər maraqlıdır ki, baxın, bundan əlavə tumları açarkən yəni ağızları açıq qalırdı və on tumlar tez quruyurdu və dadını itirirdi. Patron Tumlarının yeni qablamasında isə, necə deyirlər, kleyli, yapışqanlı ağız qapaqları var ki, siz tumdan götürürsünüz, istifadə edirsiniz, qalanlarını elə orada qabıdan dəyişmir, yapışqanla bağlayırsınız, təzə kimi qalır və patron tumları başqa tumlardan fərqli olaraq cəmi 3 ay müddətində saxlanılır, satılmayanlar geri qaytarılır və hətta patron tumlarının suxarilərinin və bir çox növlərinin yeni qablamada gəlib, siz də bayram günləri ilə gözəl patron tumlarımızdan çıxlayaraq evinizdə ardı-ardınca gedən maraqlı verişlərimizə baxa bilərsiniz. Embabud. Embabud Azərbaycanın mebel sektorunda ən böyük addır, brenddir. Embabud 57 filialının Azərbaycanda fəaliyyət göstərir, 37-si bölgələrimizdə, 20-si isə Bakıdadır. Hal-hazırda Embabudda faizsiz kreditlə kampaniyamız davam edir. İstədiyiniz filiala yaxınlaşırsınız, uşaq otağı, yataq otağı, qonaq otağı, mətbəx mebeli və bir çox mebellər var ki, orada qarderoblar alırsınız, çatdırılma, quraşdırılma pulsuzdur və qiymətlər də sizi çox qani edəcək, çünki Embabud həm keyfiyyətli, həm görünüş baxımında gözəl və qənaətli mebellərimizdir. 126-ya zəng vuraraq ətraflı məlumatı öyrənə bilərsiniz. Evrolüks isə 20 ilə yaxındır ki, Azərbaycanda fəaliyyət göstərir və Almaniyanın ən tanınmış brendidir. Hal-hazırda siz yanvar ayının 10-una dək alış-veriş edən hər bir müştəri dəyərli hədiyələr qazanacaq. Soyuducu, paltaryuyan, qabyuyan, televizor alan müştərilər yeni il endirimlərindən əlavə olaraq yolkamızdan özlərinə hədiyə seçəcəklər. Minimum 100 manat alış-veriş edən müştəri yerindəcə kiçik məişət əşyası qazanacaq. İstənilən mobil telefon, notebook və printer alan müştərilər isə aksesuar və aksesuar əldə edə biləcəklər. Üstəlik, bütün məhsullar 18 aya dək faizsiz kreditlə 070-254-33-44. Merinos xalça isə bayram günləri də sizi sevindirəcək. Çünki dekabrın 20-sindən 30-una dək hər kəsi sevindirək kampaniyamıza start verilib. İstənilən növ qonaq otaq üçün xalça alana, yataq otaq və mətbəx üçün xalça hədiyə olunacaq. Yəni, bir xalça alına, iki xalça hədiyə. Bundan başqa, Merinos xalça dünyasının əvvəllər alınan və yaxud köhnə qədim xalçaları gətirib, az ödənişlə yenisini ala bilərsiniz. Ünvanlarımız Sədərək Ticarət Mərkəzindədir. Bakı şəhəri Xətai Prospekti Yaşıl Bazarın yanı və Gəncə şəhərində Heydər Əliyev Prospekti 71 ətraflı məlumat üçün 055-318-20-04. Mən istəyirəm, mənim iki gözəl həkimim var. Onlardan biri isə Günay xanım Əliyevadır. Günay xanıma təşəkkürümü bildirirəm. Verişimin redaktoru Azadı da eynəklərdən qurtuldu. Dünənləri əməliyyat olundu. Sağ salamat inşallah gözləri görsün və işimizə qayıtsın və hər şey yaxşı olar. Biz Günay xanım baxmayaraq ki, iki aya yaxındır ki, bizimlə fəaliyyət göstərir. Bir çox ailələrə yardım elədi və ən əsası odur ki, Amerikada avtomologlar cəmiyyətinin, avtomologlar birliyinin həqiqi üzvüdür. Öz təhsilini və cərrahi təcrübəsini dünyanın ən məşhur universitetlərində keçmiş göz həkimi olaraq Azərbaycanda fəaliyyət göstərir və Günay xanım çox uğurlu göz həkimlərindəndir. Kataraktan ən son metodla əməliyyatı və Amerika istehsalı olan linza cəmi cümlə 900 manatdır. Eynəkdən azad olma və 100% görmək, yəni bugün eynəyi çıxardıb atmaq istəyirsiniz, gedirsiniz Günay xanımın yanına, elə bugün ya sabah sizə əməliyyat edir, 2 gündən sonra heç eynəyiniz olmur. Bəlkəm deyir, səhərsi günü eynəyi taxmırsınız və 100%, baxın, tipimiz o qədər inkişaf edir ki, 100% eynəkdən azad olmağa qovuşmaq üçün cəmi cümlə 1000 manat ödəyəcəksiniz. Dekabr ayı boyunca, yəni 31-nə qədər hər şey daxil adı verişindən gedirsiniz Günay xanımın yanına, deyirsiniz ki, Tolik danışırdı orada, eşitdim. 50 manat yox Günay xanımın müayinəsinə və qəbuluna, 30-ca manat ödəyəcəksiniz. 012-541-1900-050-850-85-00.
Xətai Estetik Klinikası da estetik dünyasının ən müasir texnologiyaları ilə və ən təcrübəli həkimləri ilə boldu və onlardan biri isə Sami Samidir. Sami Sami tərəfindən icra olunan bütün əməliyyatlar, burun əməliyyatlar açıq və qapalı əməliyyatlardır. Çəkicdən istifadə olunmur bu əməliyyatlarda. Etdiyinizdə ağrısız, göyərtisi, yəni göz göyərmir, ağramır və tamponlar var. Birisi onları çıxardığında biraz incidir. İndi yeni üslublar, tamponlar var ki, onlar hiç incidmirlər. 012-490-8361, 050-245-8560, təşəkkür edirəm. Mən təşəkkürümü etmək istəyirəm Axçıçayım şirkətinə ki, bax, bizim studiyamızı belə gözəl bəziyiblər bu yolkalarla, bu gözəl çılçıraqlarımız isə bizim Elor Çılçıraq mağazasından gəlir ki, hansının ki ünvanı, iki ünvanda var, Cəlil Məmməd Quluzadə 194A-da, bir də Həsən Əliyev küçəsində. Gedin və evin üçün istənilən cür bizim üç mərtəbəli böyük Elor dükkanımızda çıraqlar seçə bilərsiniz, eviniz hər zaman işıqlı olsun. Həh, neyin eməyəcəyik biz? Biz indi mahnı alırıq. Baba, yeni mahnılarımız yoxdur hələ ki. Tarix bəy, mən əslində bugün yeni musiqi ilə, yaxşı musiqilərlə gəlmişəm. Son günlərdə bir gözəl musiqi yazmışıq. Mən elə bilirəm, sevilən bir musiqi olub. İndi oxuyacağım, mahnı oxuyarıq inşallah. Sözlər çox gözəl yazarımız, həm də 187 nömrəli məktəbin direktoru Nailə Məmmədovandı. Onda sizdən bir dənə ifa alaq mı? Bəli. Buyursun, babadan bir ifa gəlsin, baba müəllimin ifalarını sevənlər üçün. Buradan çox üzr istəyirəm Nailə müəlliməni və o kollektivi, o pedagog, o məktəbin bütün kollektivini salam deyirəm. Məştəqa kəndinə də salam deyirəm. Buyurun. Və musiqi də Fuad İbrahimovdandır, bir gözəl musiqi. Buyurun. Ey fırlanan nəhər gəmi. Görüşmek istedim.
ikiyüzlü yalan dünya, verdiğini alan dünya, menzil başına çatmamış, yarı yolda salan dünya. Uşak kimi aldanmışam, zeherini baldanmışam, can almışam, can vermişsem, canı candan alan dünya. Ey fırmanan nehey gemi, safla düşme isteğinden, bu dünyanın o yüzünden, men görüşme isteğinden. Dayan, dur yerinde, yerin göz üzerinde, gözün çıksın senin dünya, gözüm kalıp ellerinde, gözüm kalıp ellerinde, gözüm kalıp ellerinde. Sözünüzü diyeyim, ilk seferdir sizin ifalarınızda adam duygulanır. Yani sizden şamahlar okuyorsunuz. Ve Nayla Hanım kimdir Səməmmədova? Çok sözler, musiqide en mahnıda en birinci sözlerdir. O sözler ki insanın sarı deline toxunmadı teline. Sen de çok öyle tez toxunur ki teline görürüm. Hiç duygusallığımı görmedim senin ben. Tarık Bey, özür istedim, çok özür istedim. Ümumiyyətlə, musiqi, Valeli kardeşimiz de buradaydı, bizi biraz destekler o mənada. Sözlə musiqi qarışmalıdır. Tamamlanmalıdır. Tamamlanmalıdır, bəli. Nailə xanıma yenə buradan salamlayıram. Nailə Məmmədova gözəl yazardı. Həmişə də mən həmkarlarımdan istəyərəm ki, yaxşı söz oxusunlar. Səslərinə düşən musiqini oxusunlar. Nə qədər də mənim səsimdə şirin alınıb, biraz duyğulu alınıb. Siz kişi xeyralısınız da, sizin de onu duygulu deyəndə ki, duygularımızı orada bölüşürüz. Ama çok geçen sözleri var ve o deyir, dünya, bak, gözün çıxsın ey dünya, gözümdə, gözüm qalıb əllərimdə. Gözlerim qalıb əllərimdə. Yalan dünya. Doğrudan da bu dünyada o kadar gözü, o Eza Hanım'ın bir şiiri var idi, o Eza Hanım, Eza Hanım'ın yox, əşyalar şiiri. Hə, Eza Hanım'ın idi. Deyir orada ki, deyir, əşya var ki, insanların onda gözü qalıb, yəni dünyadan köçsələr de o əşyalarında gözü qalıb. O dönüb lap bəzi məmurlara gedirlər, kreslolarında gözləri qalır. Gedəndə kreslolarınızı özünüzdən aparın. Aparın evdə oturun orada özünüz üçün. Deyin ki, bəs bu kresloyla necə gedmək olardı? Yəni, vaxtıykən yaxşı xalqa xidmət eləmək lazımdır. Yenə də hər dəfə təkrar edirəm. Allah cənab prezidentimizə zəng vursun. Bu son islahatlardan və son gənclərin gəlişməsindən bilinir ki, doğrudan da ölkəmiz inşallah 2020-ci ildə çox qüvvətli, bundan da böyük qüvvətli və insanlarımız bundan da çox rifah, problemsiz yaşamağa başlayacaqlar inşallah. Balali, sən də sözləri yazırsan. Ən yazmaq dediyin şehir də sənə aiddir. Ayda ya da həftədə neçə gün özünə vaxt ayırırsan ki, çünki bu yazmaq üçün tək olmalısan, bütün fikrivi, zikrivi bu ağ vərəqin üstünə cəmləməlisən ki, yazırsan. Nə qədər vaxt ayırırsan? Ayda az vaxt, yəni... Bu son dövrlərdə çox yaza bilmirəm, biraz meclislərlə əlaqalı olaraq, amma çalışıram. Bu, bayaq dediyim, qəzəldir, təzə yazmışam. İndi bacardığım qələm əhlindən üzr istəyirəm. Bir dəqiqəmiz var, bir dənə də şiir deyəsən bizim üçün. Baş üstə. Bir dənə də Balayildən şiir. Maestro. Sevgi bir kitabdır. Sevgi bir kitabdır. Hərif bilməyən, onu da harlıqla oxuya bilər. Heca anlamayan, rədif bilməyən sözü bir-birinə toxuya bilər. O bir kitabdır ki, yüz qabığına müəllifin adını özün yazırsan. Sonra həsrət qalıb gün ışığına hərflər aparan yolda azırsan. Əsl məhəbbəti, əsl sevgini həyatda yaşayır hamı bir dəfə. O
oğlan da bir dəfə, qız da bir dəfə, ömürdə baş verir cəmi bir dəfə, sənin gözlərinə görünə bilməz. Mənim xəyalıma gələn bir adam. Bilirsiniz, məhəbbət qəribə hissdir. Daşa, çiçəklərə toxuna bilir, birinin şəninə yazılan şeir bütün ürəklərə toxuna bilir. Birinin ağaran saçlarındadır, birinin gözündən oxuna bilir. Yecanə əsərdir, içində nə var, kitabın üzündən oxuna bilir. Bu gün ağlamağı öyrədir bizə, dünən üzümüzə gülən bir adam. Bəzən xoşbəxtliyinin açarı olur, cəhdəsinə əl deyməyən qapının. Bəzən içində bir ölü tapılır, əcəl də belə döyməyən qapının. Qəm qoşulur gəlir xəyallarına, sən qapını bağla, nə faydası var, kimdir cavab verən suvallarına. İndi otur ağla, nə faydası var, gözünün yaşını silməyə gəlməz səni həyatından silən bir adam. Gələcəyəm de bir kəlmə, dözərəm. Əybi yox, ümid ver, gəlmə, dözərəm. Mən hər işgəncəyə, zülmə dözərəm. Sənsiz ayrılığa dözə bilmərəm. Mən səni itirsəm, can itirərəm. Ömrümü vaxtından tez bitirərəm. Özümdən bezərəm, əl götürərəm. Amma sevdiyimdən bezə bilmərəm. Qoymaram dodağın ölümdən deyə, mən özüm ölərəm. Qoymaram dodağın ölümdən deyə, mən özüm ölərəm. Bilirsən niyə, torpağın altında yatarsan deyə, torpağın üstündə gəzə bilmərəm. Sənsiz ayrılığa dözə bilmərəm. Sənsiz ayrılığa dözə bilmərəm.
Teşekkürler bu ifan için. Teşekkür ederim. Ben size buradan bizim güzel sənətkarımız Nadir Bayramlı təbrik eləmək istəyirəm. Bu günləri Nadir bəyin, bu günləri də dilbərdiyimizə görə bugün Nadir müəllimin ad günüdür. Nadir müəllimi təbrik edirəm. Allah təala can sağlığı versin. Hər zaman bax öz ifaları ilə Nadir müəllim o qədər sənətinin vurğunudur ki, bizim efirimizdə keçən illəri ad gününü qeyd elədi bizdə bildiyimə görə və anası efirə zəng vurdu. Göz yaşlarını saxlaya bilmədi. Anası dedi ki, Nadir müəllim canımdır, balamdır. Yəni Allah təala can sağlığı versin. Amma Zahid müəllim də o gün olsun ki, bizə belə qəşəng bura, nə bilim, udarniklər, satlar gətirsin inşallah. Bəlkə indi qardaşının xatirinə gətirər, məni Atatürkün ümidinə qoymaz. Bir daha ad gününüzü təbrik edirəm. Fəqan, bayaq sözdən biraz qaçdın ora bura, əyib yoxdur, sən biraz qoşdun. Amma müsahibələrin biraz insanları qıcıqlandırır. Özün haqqında çıxan Instagramda xəbərləri oxuyursan, altdakı şərhləri görsən, sənə önəm vermir o. Əslində, vaxt olduqca oxuyuram, amma belə də əlbəttə vermir. Çünki... Niyə? Çünki çox insan başqa cür başa düşür və... Başqa cür, niyə? Bax, mən başa düşürəm, PR düzdür. Bu, dünyanın hər yerində müğənninin PR-ı var. Bu olmalıdır. Amma bu PR-ın da bir növü var da, məsələn. Məsələn. Daha demiş idi, onu da fədimi daha bayaq ilə fəxiddi təkrarçılıq. Yəni ki, bax, tamaşaçını jurnalist alladmağı, mən yalçına da bunu demişəm, 2 milyon 500 rublə maşını almışsın, qoyublar maşını ki, Fəqan özlə maşını alıb 2 milyon 500 min. Altda da yazılır ki, bu maşının haqq qiyməti indi 30 min dollar, nəmi indi fıradan da eyni şey edir, gəlir. Amma alladmaq bir vaxt... Ümumiyyətlə, magazin verilişləridir, jurnalistlərdir, saytlərdir. Onlar başlığını maraqlı yazmasa, insanlara maraqlı... Sən bunu mənə öyrədirsin, təşəkkür edirəm. Bilirsiniz də, yəni onu. Yox, mən sənə maraqlı indi eləyərdim ki, Fəqanın əli sınıb, canlı efirə gələ biləcəkmi? Amma fəq, mən bilirəm, əlin düzdür sınıb, amma bu biraz... Mənə ilə gəlir ki, axı, altda orada sənin sənətin qalır qıraqda, sənin axı sənətin var. Yəni, demirəm ki, sən dağıl, amma sən bugünə gəlir, xalqdan pul qazanırsansa, deməli, sənin... Düz demirəm mi, baba? Yaşda böyük, sənin bugün sənətin var. Sən bugün nəcəb bir tanınmış müğənni ilə bir duet oxumaq istəmirsən, damla ilə tez-tez toylara düşürsən, nəcəb bugün damla edirmirsən, bir yerə duet oxumursunuz, ya da başqa bir ifaçılara? Əslində, duet planında yoxdur, amma o da olar inşallah. Amma elə, məncə sənə lazımdır bu. Eləyərik, onu da eləyərik inşallah. Çünki əslində, öz proyektlərim bu dəqiqə var. Bizim milli mahnılardan əlavə mən indi bir proyekt üzərində işləyirəm öz studiyanda. Nə proyekti inşallah? Rusiya show biznesinə, Rusiya aydın, rus dilli mahnılar. Rus dilli maşap edəcəksən? Yox, sırf rus dilli mahnılar. Yəni, bugün rus bazarında gələn mahnılar. Sən rus bazarına düşmək istəyirsən, amma mən bildiyim görə Moskvada Evropa radiosu var. Evropa Plus. Orada Azərbaycan mahnıları verirlər. Yox, Vastokda verirlər. Nədir o? Vastok FM. Orada mənim mahnılarım gedir məsələn. Yaralım da gedir, Nayinno mahnım gedir, Qurban olduğum mahnısı gedir. Amma o başqa. O Vastoka ait olan bir şeydir. Amma mən indi sırf Rus bazarı üçün belə deyək mahnılar çıxardıram. İnşallah İnşallah xeyirli olsun. Balayəli, duet oxumaq fikrim var hansısa bir xanımla ya da biri, yoxsa... Yox, oxumaram. Oxumazsan, yoxsa? Oxumaram. Sabah sənə bir sənətkar deyər ki, gəl sənə. Məsəl üçün, Allah rəhmət etsin, Şövkət Ələkbərov dünyasının deyişəndən sonra Hüseyin Dərya oyunla virtual bir duet elədi və bu çox gözəl alındı. O, mənim üçün şərəf olar. İlhana xanımla canlı oxuya bilməsə də olan duet olmalıdır, elədi. Elə bir hansısa bir məsəlçün, mənim öz bəyəndiyim hər... Bir insanın istəyir sənətçi olsun, meyxanaçı olsun, müğənni fərq eləmir. Yəni, öz simpatiyası olan sənətkarlar olur. Yəni, elə bir sənətkarlardan olsa, sırf meyxana çərçivəsindən çıxmamaq şərti ilə, yəni, bəlkə də yeni bir tərzdə oxuyaram. Amma o da şərəf olar da mənim üçün. İnşallah ki, Allah təala nə qədər arzunuz varsa işin yerlər. Fəxri, səndən də bir ifa alaq. Bu bölməmizdə 4 dənə ifa almalıyım ona görə. Yeni mahnındır, ekskluziv. Ekskluziv mahnıdır. Mahnıya görə mən Murad Əlizadə var, gənc və cavan bir gözəl. Həm mahnın sözləri, həm musiqisi, həm yazar, aranjuman filan hamısı Bərdəli qardaşımızdır. Çox sağ ol, Murad. Təşəkkür edirəm mahnıya görə.
Gəlib əlindən o çubuqları alacaqam, dambadurum beləyəcəyəm indi orada. Dambadurum, dumbadurum. Balığı yiyib səhər-səhər gəlmirsən, gözlərində saçı var. Buyurun. Az önce komentlerden arasında harada yazsalar Instagram'da, YouTube'da. Girirsin ona cevap yazarsın. Yok yazmıram cevap. Hamısını bir okuyuram da. Hamısını bir okuyuram. Niye? Teze sen de ona göre. YouTube'da ben 2 ildi tabi mahnılarım. Neçe ildi? 2 ildi sarasar efirlerde. 2 ama 2 il elettin ki de bir 20 il diye. 2 il nerede ki? Bundan evvel de de okumuş. Aygur bana 2 il nerede ki? 2 ilere başlangıçtı. Bak sen hele meşhurluğun bak bugünleri ola bilər ki sən Xatundan Sankt Peterburgda toya düşürsən, məclislərə gedirsən. Bax, sən bugün böyük məclislər də görə bilərsən. Amma bu davamlı olmalıdır. Bu günləri bir sahədə qalmaq üçün efirlərə çıxmaqdan öncə sən özəyin qoyulmalı. Hələ sən betonuvu tökmüsən, hələ o quruyur, hələ sən binavı tikməmişsən. Yəni, bunu bilsən, sənin üçün bu indi maraqlıdır, birisi də maraqsız. Şəxsən, mənim üçün maraqsızdır indi bu. Mən 7 ildir Instagram işlədirəm. Siz də baxırsınız komentlərə. Yox, mən baxıram, bir sara, mənə tağ eləyəndə baxıram. Mən durub gedib, başqa səhifələrdə mənim şəkilimi qoyub, oxuyanları qoysam, mən gedib bütün gün orada davı edir. Mən bu televiziyaya gələni, bir çox səhifələr var ki, onları blok eləmişəm. Niyə negativ alıram? Məni paylaşırlar və negativ almağıma. Ona görə sən çalış, onlardan uzaq ol. Çünki onlar sənə pis şey yazarlar. O sənə fikrivi cəmləşdirməyə qoymayacaq. Amma yox, mən haqqını haqdan seçirəm də. Ondan bir örnək götürürəm. Məsələn, nə qədər gülmüşəm. Dünən axşam bunu oxumuşam. Deməli, yazıb Fərid qardaş var da. Sizin də dostunuzu, bizim də ekspres xəbərlər var Fərid. Yazıb ki, 2000-həsin dostunuz. Yazıb ki, 2020-yə yeni mahnı falan. Biri altına yazıb ki, Allah xeyir verməsin. Ay, nə qədər gülmüşəm. Yox, bilirsən, Fərid mənim dostumdur və Fəridin çox səhifələri var. Onların Facebookda 200 min izləyicisi olan səhifə var. Bu günləri bəzi Instagram səhifələri, müğənniləri pul müqabilində, yəni 20 manat, 30 manat pulla, elə bir şey yazıyor ki, 2020-ci ilin bombası gəldi. Instagram kəlləmayallaq oldu. Nə bilim, nə o. Bunlar mən başa düşürəm, maraqlıdır. Amma altda girib baxan yazır, bəhsdir. Bunu Fərddən söhbət gedir, bu PR-dır. Amma bəzilərində olur. Mən amma buradan Mirzə Fətəli Axundov adına Rus Dili və Ədəbiyyat İnstitutunun 87-ci il və 92-ci il buraxılışın 508-ci qrupunun bütün üzvlərini salamlayıram. Niyə deyəcəm? Biz avqust ayında bilirsiniz ki, Amerikada olduq və Amerikanın bir çox ştatlarında veriliş çəkdik. Biz New Jersey-də olduq. Azərbaycan Amerika Qadınlar Cəmiyyətinin rəhbəri olan Minəvvər xanımın evində qonaq olduq və orada böyük bir veriliş çəkdik. Minəvvər xanımın da qardaşı bilirsiniz ki, şəhid olub və anası da orada idi. Onun anasının əllərindən öpürəm. Minəvvər xanım hazır Azərbaycandadır və bir neçə ay bundan qabaq mənə zəng vurdu ki, sənin verilişivin sayəsində bizdə çəkdiyi və görə mən bütün qrup yoldaşlarımı tapdıq və biz bir-birimizə qovuşduq illər sonra. Baxın, Minəvvər xanım neçə illərdə Amerikada yaşayır və indi yazdı ki, biz Bakıdayıq, hamımız bir yerdə oturub səni izləyirik. Mən sizi salamlayıram. İnşallah gələn il sağ salamat olsa, gələn il də Amerikaya gələcək. Bu dəfə Cavid gedəcəksən, gedməyəcəksən. Sənin adın Caviddir. Sən heç biləcəriyə aparan yoxdur. Ara soxursan o böyük burnunu sən balaca boyundan. Amerika. Amerika səfirli sənə heç viza verməz. Qapısından içəri qoyub. Niyə məsələdir? Verməz. Mərc eləyək. Şəxsən sənə verməz vizanı. Çünki sənin üzündən bilinir ki, səndə nəsə belə... Nəsə var. Orada maşeniklik eləyir, hə? Sən orada maşeniklik o qədər eləyirlər ki, güya ki, Amerikanın adı var. Kinolarda gördüyümüz Amerikada öyrək. Küçələr zibirli ilə dolu. Bomjlar McDonald's-ə gedirik. Bizim də adını çəkdim reklam olacaq. Bomjlar yatır onun qapısında. Amerikanın 3-4 dən yerini çəkib bəzi müxalifət yönlülər göstərirlər ki, Amerika ilə gördüyümüz Amerika deyil. Necə ki, bizim bir aparıcı gedmişdi Səbinə, əməkdar artistimiz Səbinə Babayeva yazdı ki, vay vay, mən kilolarda gördüyüm Amerika deyil. Amerika, yəni o deyil, yəni fikirləşmə. Amerikada bir dənə söz adatlığı var, o da ki, baxır nə deyirsən, polis sənə götürər dubinka ilə elə vurar ki, heç soruşmazlar da. Oradakı polislər biraz, onların ixtiyarı var, deyir, şübhələnirsən, cahiddən vur getsin. Hə, orada elə şey yox. Ona görə bizim yaxşı polislərimizi Allah qorusun. Pislərin demirəm, pislər hər yerdə var. Mahnı kimdən alacaqdik biz? Fəqan, bu istəyəmiz mahnılardan ibarət oldu, heç danışmaq. İndi nə oxuyacaqsın bizim üçün? İndi istəyirəm, biraz xalq mahnısı oxuyam. Papuri vermişsən, hə? Xeyr, papuri deyil, köhnə xalq mahnısıdır. Onu oxumaq istəyirəm. Adı nədir mahnının? Ay nənəm. Bütün nənələrə gəlsin. Ay nənəm, buyursun Əfqan.
var. Xeyr. Allah rəhmət eləsin. Prosto nənə olsaydı yığardın nənə deyirəm. Ay nənə bunu çiyələmə necə döndərmək olar? Bunu kələmə döndərmək olar. Nə bilim turşu ilə çiyələmə necə çiyələyə döndərsin ki? Vallahi nə deyim. Əslində çiyələm də deyirlər bizim bəzi bölgələrimizə. Çiyələyə çiyələm deyirlər. Bəli, elə biz tərəfdə çiyələm deyirlər. Hə, bilirsən hansıdır? Gəncəllər qadam deyir, onu da sənə demirlər daha. Yaxşı. Elə Gəncədən də biz izləyirlər, salamlamaq istəyir. Bu xalq mahnısıdır. Bəli, köhnə xalq mahnısıdır. Amma niyə çiyələmə döndərməni deyir? Mən elə biləm ki, orada çiyələmə döndər yox, çiyələmə göndər. Çiyələmə göndərdir. Bilsən, niyə çiyələyə yığ gətir. Yəni, çiyələyə də qızlar da gedir, ora gedir. Ay, Allah, o vaxtın kişiləri ya da xalq. Xalq mahnısı deyəndə bunu kimsə mütləq ki yazıbdır. Xalq oturub bir yerdə mahnı bəstələməyib ki. Yəni ki, gör o vaxtı, biz indi düz verişimizin vaxtına az qalıb. Əyləş. Biz Ərdəmbirdən mahnıların sözlərindən danışırıq. Amma o qədər o vaxtı indi xalq mahnılarına çevrilmiş bizim sözlərimiz var ki, məsəl üçün, gəlmişəm otağına, oy adam səni qara gilə, oy adam, sən cəmatın arvadında ya da sevgilinin otağına gəlirsiniz, niyə qara giləsin, harada, yəni, elə sözlər var, məsəl üçün, yaxasın düymələyir, düymələsin, düymələmir, özü bilsin, yəni o indi min yubqalara gedirdi, yəni razrezlə giyinir, giyinmir. Əslində bir gün gəlir, bu haqda istəyirəm hər dəfə danışım, gəlirlər, amma başqa şeydən danışırlar. Müsaadənlə. Buyur, müsaadəmlə. Bacalısın, siz Rusça danışsın. İstəyərdim bu mahnında əzət olan Rəşad Bağırov dostumuz, aranjmançı, bəstəkarı. Bəli, ona təşəkkürümü bildirəm. Çoxdan da yazmışıq bu mahnı, amma birinci dəfə defirdə oxuyuram. Mən mahnını amma işitmişəm səndən. Harada bilmirəm, bilirəm. Çünki mən işitmədiyim mahnını belə tez əzbərləmirəm. Coşqun, aşq, aksın, sazda. Bütün dostlara təşəkkürümü bildirmək istəyirəm. Səni çiyələmə yox, səni kartofa göndərəcəm Gədəbəyə bu yaxınlarda. Özü indi təzə də var da, mahnının sözləri yoxdur. Məsəl üçün, müəllifiniz adını demirlər, xalq mahnısı eləyirlər, o da 15 il sonra... Bu yaxınlarda mənə Niyam Salaminin mahnılarının yazan xanım zəng vurdu, sözlərini qadağa qoyub rəsmi olaraq. Deyir, mənə hörmətsizliyidir, mənə mahnılarımın adını çəkmir, mən onu eləmişəm, ona görə də... Mən çox üzr istəyirəm, əslində bu mahnı elə özündən yaranmış ki, bunu bir yazan oğul olur da. Sözdə, bəstə də o mütləq şəkildə çəkilməli, düzdür. Vaxtımız çox azdır, bala əli danışmayan, ondan sən bir dənə şey edin. Mahnının sözlərini qeyd edəməyiblər, mən onu demək istəyirdim. Kimlər? Keçən səbəb sizin verilişdə Dəniz xanıma mənim bir mahnım var idi, etiraf mahnısı, musiqi silahı. Adı at dənizə deyir, balıq bilməz, xalıq bilər. Dəniz də atıq. Nağal atıq da, dənizdə də olur. Dənizdə atıq, bizim Kaspiyan dənizimizdə atıq. Bir dənə balaylı qəşəyən bir analara aid şeirdir, vaxtımız çox azdır. Sonda da biz ifa alacaq babadan və sağolaşaram da birazdan. Tanrı mənə təb getirib saat saat. Tanrı mənə təb gətirib saat-saat. Şeir yazıb yaşamışam rahat-rahat. Nə ağır daş daşımışam, nə də ki bir çətin həyat. Mən əziyyət çəkməmişəm atam kimi. Mən şeir yazanda sözün həsrətinə düşməmişəm. Var dövlətin, şan şöhrətin niyyətinə düşməmişəm. Şairliyin qapısının minnətinə düşməmişəm. Adam olmaq istəmişəm adam kimi. Ruhun açdı, ruhun açdı, özün toxsan, həyat budur. Bir az azsan, bir az çoxsan, həyat budur. Bu gün varsan, sabah yoxsan, həyat budur. Ömür nədir? Bir ötəri salam kimi. Adam olmaq istəmişəm adam kimi. Çox gördüyüm gözəllər də mətin deyil. Çox gördüyüm gözəllər də mətin deyil. Sözləri düz, əməlləri bütün deyil. Heç onları itirmək də mənə elə çətin deyil. Mən əzizmi itirmişəm anam kimi. Mən əzizmi itirmişəm anam kimi. Xala oğlu, salamlayıram səni də burada. Allah təala bütün analara can sağlığı versin. Dünyasından köçən valideynlərimizə Allah rəhmət edəsin. Gəni-gəni. Bu günləri verilişimizi bəylərimizlə bir yerdə, bax, belə başa verdik, çalışdıq ki, sizlərə maraqlı olsun. Çünki hər zaman eyni isimlər çağırmaq bir az insanları da bezdirir. Amma sabahları çox maraqlı qonağımız olacaq. Sabah Talib Tali sevənlər ekran qarşısında çox yaxından otursunlar. Çünki Talib Tali neçə vaxt efirlərdə yoxdur və ilin sonudur bizim qonağımız olacaq. Və Talib Taliyi nəfəslə nə bağlayır? Bunu mütləq sabah biləcəyiz. Müğənni nəfəslə bir yerdə qonağımız olacaqlar. Cığatil xanım da olacaq burada və Günay xanım da doktorumuz verişimizdə olacaq. Amma sonda mən hər birinizə təşəkkür edirəm. Baba müəllimdən sonda bir ifa alam. Allah sizi qorusun. İnşallah qismət olsa sabah görüşəcək.
Tarık Bey, ben özür dilerim. Kısa bir söz. Buyurun, buyurun, buyurun. Çok özür istedim. Ekran karşısında oturan bizim dostlar var. Bir hayş edeyim, ona salam göndermek istedim. Tomski şehrinde Hikmet dostumuza buradan salamlarımızı gönderirəm. Ve okuyacağım indiki manı Uman yerden inciyerler. Yani özüm de son vaxtlar... Uman yerden inciyiz. İncimişim elbette ki. Bu güzel manı sizler için buyurun, okuyorum. Buyurun, buyurun. Əziz dostlar, hər şey daxil verişini izləyə bilməmişsiniz, heç bir narahatçılığa səbəb yoxdur. Xəzər Media YouTube kanalına abunə olun və hər şey daxildə nə baş verir, bunları evinizdə, ofisinizdə rahat izləyin.